Hal-hazırda Romada Konstantin Dağının qarşısındayıq. Həm maraqlı, həm də alimlər tərəfindən hələ də müzakirə mövzusu olan bu zəfər tağı Titus, Septimius Severus və günümüzə gəlib çatmayan Max Aurelius tağlarının yaxınlığında yerləşir. Zəfər tağları adətən hərbi qələbələr şərəfinə tikilirdi. Baxdığımız bu tikili isə xarici qüvvələr üzərində deyil, Romalı rəqiblər üzərində qazanılan qələbəyə həsr olunan ilk tağdır. Tağa nəzər saldıqda səthinin heykəllərlə örtülü olduğunu görürük. Maraqlısa türkə bu heykəllərin hər biri Roma tarixinin fərqli dövrlərinə aiddir. Belə ki, Konstantin tərəfindən hazırlanan heykəlləyə yanaşı, tağın çox hissəsi əvvəlki imperatorların hazırlatdığı abidələrdən ibarət idi. İmperator Mark Avreli, Adrian və Trayan Roma tarixinin xeyrxaflığı ilə seçilən ən yaxşı 5 hökmdarından üçü idi. Konstantin bu imperatorların heykəllərini öz abidəsinə gətirərək özünü də onlarla eyniləşdirməyə çalışırdı. Dağın yuxarısına baxsaq, təxminən 3 metr hündürlüyü olan böyük fiqurlar olduğunu görürük. İmperator Trayanın abidəsinə aid olan bu heykəllər Dakiyalı əsirləri təmsil edirdi. Fiqurların geyimlərinə və saqqallarına fikir versək, onların Dakiyalı olduğunu, başqa sözlə desək, Romalı olmadıqlarını asanlıqla müəyyən edə bilərik. Bir sözlə, bu səhnədə Roma imperiyasının yad xalqları öz gücünə tabe etməsi təsvir edilmişdir. Bu heykəllərin arasındakı panel isə Mark Avreliya aid abidədən götürülmüşdür. Dakiyalıların heykəllərinə fərqli olaraq Qorilif üslubunda hazırlanmışdır. Qorilifin sol tərəfində əsir düşən tabe hökmədar Roma xalqına təqdim olunur. Yanında isə Mark Avreliya bərbər əsirlər təmsil edilir. Tağın sağ tərəfində Mark Avreliyin döyüşçülərə və xalqına müraciətini görürük. Digər tərəfdə isə kralın döyüşdən əvvəl qurban kəsilməsi təsvir edilib. Tağın şimala baxan tərəfinə keçsək, Mark Avreliyə aid əlavə dörd relif olduğunu görürük. Bunlar Mark Avreliyin Romaya gəlişi, Romadan yola düşməsi. Roma xalqına sikkə paylaması və barbar əsirlərin krala təqdim edildiyi səhnədir. Klassik üslubda hazırlanan Qorəliyevlərin fiqurları rahatça gözə çarpar və mürəkkəb duruşları yüksək naturalizm ilə seçilir. Fiqurlar kontrapas üslubunda hazırlanmışdır. Yəni onların geyimlərinin üçölçülü qvrumları bədənlərinin formasını belə ortaya çıxarır. Aşağıda isə pilastrın qarşısında korinf kapitelli sütunlar dayanır. Aralarında isə dairəvi çərçivələr içərisində səhnələr təsvir edilib. Bunlar hamısı keçmiş imperator Adriana məxsus abidəyə aiddidilər. Tağın cənub tərəfində ova yola düşmanı, tanrı Silvana qurban kəsilməsi, Ayovu və ilahə Dianaya qurban kəsilməsi təsvir edilib. Şimal tərəfdə isə Qabanovu, tanrı Apollona qurban. Olduqca qiymətli daş olan bənövşəyi porfir tarlasına qarşı Aslanovu və Heraklın özünü qurban verdiyi səhnələrin təsvirləri var. Imperator ənənəvi olaraq Roma dövlət dininin başçısı olduğundan tanrılara qurban kəsərək ova getməsi onun üçün güc əlaməti sayılırdı. Yuxarıdakı panellər kimi, burada da qorəliyeflərdən istifadə olunub. Apolloya kəsilən qurbanın təsviri bizə həm də bu ənənənin qədim Yunanlardan götürüldüyünə xatırladır. Kontrpost üslubunda yarı çılpaq şəkildə dayanan Apollo fiquru və sanki bizim dünyamıza tərəf hərəkət edən at naturalizmi mükəmməl formada nümayiş etdirir. Dairəvi çərçivələrin aşağısına nəzər salsaq, Konstantin dövrünə aid heykəlləri görə bilərik. Tağın bütün ətrafı boyunca olan rəliyef Konstantin dövrünə aid mühim bir hekayəni təsvir edir. Alimlərin fikrincə, Tağın təhlilinə Konstantin ordusunun digər Roma imperatoru Maksensiya ordusuna hücum etmək məqsədi ilə Veranoya tərəf yola düşməsini təsvir edən qərb tərəfdən başlamalıyıq. Belə ki, bir müddət Roma imperiyası iki ağal və iki cavan olmaqla dörd imperator tərəfindən idarə olunurdu. Tetrarxiya adlanan bu idarəetmə üsulunun təməlində böyük bir imperiyanı dörd hökmədər idarə etsə siyasi sabitlik yaradıla bilər fikri dayanırdı. Ölkənin həm şərq, həm də qərbini iki hökmədər idarə edirdi. Qərb bölgələrində hakimiyyətə olan imperatorlardan biri isə Konstantin idi. O, qərb ərazilərinin müştərək hökmədarı Maksensiya qarşı döyüş başlatmışdı. Növbəti paneldə Konstantinin Verona şəhərini və Maksensiya qoşunlarını mühasirə alması göstərilir. Qarşı tərəfdə isə ən məşhur səhnələrdən biri olan bu iki ordunun Mulvi körpüsü yaxınlığında qarşı-qarşıya gəldiyi an təsvir edilmişdir. Döyüşün nəticəsində Konstantin qalib gələrək imperiyanın qərb hissəsinin yeganə hökmədarı olur. Maksens isə öldürülür. Tağın şərq tərəfindəki paneldə Konstantinin Roma şəhərinə daxil olması göstərilir. Şimal tərəfdə isə son 2 panelimiz var. Tribunada çıxış, sənata, Roma xalqına pul paylanması. Bu panellərlə bağlı ən heyrət doğuran şey isə oyma üslublarının əvvəlki abidələrdən alınan heykəllərdən fərqli olmasıdır. Burada fiqurlar daha cüzzəlidir. Bədən ölçüləri kiçildilir. Təxminən bir əsr əvvəl incəsənət tarixçiləri üslublar arasındakı bu ziddiyyətə nəzər saldıqda, gördüklərinin Roma imperiyasının tənəzzülünün və dövrün heykəltəraşlarının bədii imkanlarının azalmasının sübut olduğu düşünürdülər. Hal-hazırda isə tarixçilərin çoxu Konstantinin təsvirlərinin üslubda rəqabət aparmaq üçün nəzərdə tutulmadığını, əksinə fərqli bir məqsəd daşıdığı fərzəsini irəli sürür. İnsanların bədən nisbətlərinə və cisimlərin mövcud olduqları məkanə diqqət yetirilməməsi erkən Xristian incəsənəti ilə əlaqələndirilə bilər. Xristianlığı Milan fərmanı ilə qanuni dinə çevirən və ömrünün sonuna yaxın dini qəbul edən Konstantinin burada əsas fiqur olması da bu fikri təsdiqləyir. Ümumiyyətlə erkən xristian incəsənətində naturalizmin əksinə daha çox simvolik məna asəs götürülürdü. Burada isə əsas məqam Konstantin fiqurunun mərkəzdə və daha böyük olduğunun bəllədilməsidir. Heykelbaşı hissəsini itirsə də, əlində tutduğu nimçəni və tökülən sikkələri yığan adamlara ayırd etmək mümkündür. Senatların imperatora əlavə sikkələr verdiyini və hətta uşaqlara da səxavət göstərdiyini görürük. Simmetrik quruluşa malik olan kompozisiyanın tən ortasında imperator, onun ətrafında bütün diqqətləri krala yönəlmiş fiqurlar dayanır. Hər tərəfdə iki ədəd olmaqla 4 maraqlı səhnə təsvir edilib. Bunlar dövlətin pullarını sayan, hesabına aparan və mərkəzdəki səhnədə gördüyümüz pulun parlanmasını təmin edən bürokratların fiqurlarıdır. Bu da Firavun Roma hökumətini işarə edir. Tağın aşağısında Konstantin dövrünə aid bəzi qələbə səhnələri, Roma allahlarının, fəsillərin təsvirləri var. Sütunların aşağısında relieflərdə isə Konstantinin, onun qələbələri və təbii edilmiş barbarların fiqurları yerləşir. Son 2 panel isə tağın içəri hissəsindədir. Bir tərəfdə sülh gətirən mənasına gələn yazının aşağısında döyüş səhnələri və qələbə qazan imperator təsvir edilib. Qarşısındakı paneldə isə şəhərin xilasqarı yazısı altında Trayanın at belində bir barbarı tapdaladığını görürük. Bu iki panel Adrianın dövrünə aid olsa da, onların əvəlkı imperator Traianın qəhrəmanlıqları şərəfinə hazırlandığı məlumdur. Tağın ən maraqlı cəhəti isə odur ki, Konstantin əvvəlki imperatorlara aid heykəlləri öz abidəsina yerləşdirməklə yanaşı, həm də heykəllərin başlarını yenidən oyduraraq öz üzü ilə dəyişdirmişdir. Bu abidənin necə qiymətləndirilməsi tarixçi və arxeoloqlar arasında hələ də müzakirə mövzusudur. Belə ki, tarixçilər hər birinin öz anlamı olan və müxtəlif dövrlərə aid fiqurlardan ibarət tağın Romanın mürəkkəb quruluşu ilə birgə daha da qarışıq mənaya sahib olduğuna inanırlar. Kolizeyin fonundan baxdıqda, tağın generaluların təntənəli paradlar zamanı Roma şəhərindən keçərək Kapitol təpəsinə getdiyi yolun üstündə yerləşdiyini də görürük. Nəticə itibarı ilə Konstantinin özünü yaxşı imperatorlar sırasına əlavə edərək, Roma tarixinə qalıb gəlmiş hökmdar və dövlətin yaxşı təminatçısı kimi təqdim etmək məqsədi ilə Bütün bu heykəlləri bir araya gətirdiyini deyə bilərik.